dünyaya sevinmek için gelmiştim. Kiminse tələsine geçtim. Allah'ım, axı mən belə bir taleyini istememiştim. Vallahi istememiştim İlhan Bey. Ama yaşadım. Çok sağ olun, teşekkür ederim hanımım. Naşıyla, yoldaş oldum, keseyiyle, taşıyla. Ben bu ömrüm çok oynadım bu şeyle. Koymadılar bir yazıyla oynayayım. Mölcüceler bir yarı, Tanrı bile yaradı. Azerbaycan, hakikaten şehir, sirk bir yarıdır. Ve bu halkımızın bana göre bu fenomen, şehirli, sirkli vatandaşlarından biri Şemsiye Beyler kızıdır. Benim bu Ürek Balan Yılmaz'ımın annesi, anası. Ve Hacıoğlu Şemsiye Hanım'ın alt gününden bile geçer, kendine, oğluna. Şimdi yarada. Çünkü ömrünü veren kişinin bir kadar azizdir. Ve çok sevindim ki bu güzel Yılmaz'ın, bizi Yılmaz'ın başına gönderdi. Çok sağ olun, çok sağ olun. İnşallah Yılmaz özünün uğurlarıyla senin başımıza eder, seni sevindir. Yılmaz'a da almak edersin. Sana bir yorum. Tarafta, biz tarafta bir söz var değil. Bilmeyen söz çoktu, ona danışmaya kabiliyet yoktu. Şimdi ben de bilmiyorum da derecede olacak, olmayacak. Hepsi normaldi de geldi. Ama hakikaten demek istediğim sözler çoktu. Ve ben karşıma koyduğum bir maksat, bir amal. Şemsiye Hanım hamını böyle ilk bağıştan sıkan yerden kesirden adamdı. Onun içinde ne var ne yok hamısını bilen adamdı. Bazen ucuza vermir. Ama bazen Şemsiye Hanım'la danışırdı ben çok ehtiyatlanırım. Her sözü. Ben bir de görsen öyle bir meydanda diyeceksen bir üçü buna bak bir söhbet edildiğinde falan şey demişsin. Adam korkur da. Çünkü adam danıştıkça öz zevkler üzere çıkıyor. Ne kadar çok danışsan özünü bir o kadar ucuza verirsen. Biraz ehtiyatlı olmak olar ama itibarlı adamdı, dostluk elemek olar. Sen de tebrik edirem, Yılmaz'ı da tebrik edirem. Bayağı yoldaşlarından kimse dedi, Yılmaz yaşından çok. Saygıdeğer, değerli dostlar, çok sağ olun, var olun. Bugün güzel bir gündü, güzel bir akşamdı. Her gününüz toy bayram olsun. Bugün art günü kesildi. Şemsiye Hanım oğlu Yılmaz'ın ad gününü kutlayırız. Çok sağ olun, var olun. Özellikle Şemsiye Hanım, siz bir gerçekten bir atasözü vardı. Bir erdem göstermişsiniz. Böyle bir ünlülerimizi, böyle bir ince senet üzerine çalışanlarımızı, okuyanlarımızı, müğemmillerimizi bir araya getirmişsiniz. Bizi de sevindirmişsiniz. Var olun, sağ olun bizi buraya da çağırdığınız için. Gerçekten benim için bir onurdur, şerefdir. Sağ olun, var olun. Ben de buradan çekiliş edeyim. Bildiğiniz ki, ben Araz'ın otayında tam olarak sınıra yakın bir dünyaya geldim. Günlerin bir günüydü. Araz'ın otayına bakırdım. Yaşlılarımızdan soruşurdum ki, o ışıklar gelen yer Ordubad gözükürdü. Orası haradı. Ancak o taş kovidizmin eğitimi, onlar mesela təhsil aldığımız için bize anlatırdılar ki, orası Urusiyyidir, orası Şurevidir. Ama ben deyirdim ki, bizim yakınlarımızdan
oraya kasıp yedikler, derilere daha artık onlar ölüpler. Ben Türkiye'yi çağırdım 6 yaşında, niye Azerbaycançılık ve Türkçülük benim kanımdadır? Buna göre 6 yaşım var idi, bir Karagöz hala var idi. Onun 1946'da kardeşi kaçıp gelmişti bu taya. Sonra 6 yaşım var idi, bir Karagöz hala var idi. Onun 1946'da kardeşi kaçıp gelmişti bu taya. Sonra görürüz ki, eşidiriz ki, Coran boyda o gelir, evlenir, aile kurur. Belki yüzlerce insanı o gözü yaşlı bacılar, analar okşuyurdu, araza kargış edilirdi. Dedim ki, araza niye kargış edilirsin? Arazın adıyla ben 7 yaşında tanıştım. O dönemde, çünkü ben araza yakın olduğu için, ben 28 yaşımda gitmişim, Tebriz'i görmüşüm. Ancak 17 yaşım olur. 1989'da Otay'dan bizim yakınlarımız gelir. Ben onlardan soruşuram ki, ben Gence'ye gelmek istiyorum. Herkes mesela benden dalga geçir. Sen ne türlü uşaksan, sana 14 yaşım var, 15 yaşım var. Ama birinci Qarabağ Savaşı ortaya çıkanda, gerçekten çünkü biraz delikanlıydım, sözümü tuturam. Çünkü Araz bizim tarafta çok yurlu axır, oradan geçebilmirəm, sonra gelirəm Germidən, Xumarlıdan keçirəm, gelirəm Beylikan çöllərində itirəm. Mən onları yaşayıram, o dönemdə nə türlü mənim başıma oyunlar gəlir, çünkü məndən soruşurlar ki, sən haralısan, çünkü mən bilmirəm ki, Azərbaycan Türkçəsində ləhcələr var, şivələr vardı. Ben böyle düşünüyorum ki, bizim köyümüzde herkes huzur danışır, ben de öyle oturdu danışıyorum. Ondan sonra bilirim ki, bana deyirler ki, haralısın, deyirim ki, ben Gence'den gelmişim, ben Gence'ye emin olanlarımı gidiyorum. Deyirler, daha artık burası savaştı, ben kalırım. Başıma ne işler gelir, işim yoktur. Sonra ben Qarabağ Savaşı'na geldiğim için, küçük yaşlıyam, beni İran'da 5 yıl cezaevine koyuyorlar. Ne için ki sen Qarabağ, orası sizin toprak değil. Ben deyirəm ki, benim toprağımdır. Benim bir tarafım bu taydandı, bir tarafım o taydandı. Ben bura boyun eğmirəm, 5 yıl cezaevində yatıram. Yatıram sonra da Amerika'ya gedirəm. Ama ikinci Qarabağ Savaşı olduğunda da, Amerika'da yaşadığımda, belki birinci Azerbaycanlıyam ki, savaş başladığında ad yazdırıram ki, savaşa gelmek istəyirəm. Sonra gəlirəm. Bugün de harika şehitler ve gaziler üzerinde, yüz binlerce dəqiqənin üzerinde Qarabağ Savaşı'nı ışıklandırmışam ve ışıklandırmaqdayam. Sonra da Aradın otayında da onlara anlatıram ki, ne kadar güney Azerbaycanlılardan vardı. Bu bir dertdir. 45 ildən sonra bu topraklara geldiğimde, Gəncədə gedirəm əmurlanlarımı tapıram. Onların evine girdiğimde bakıram görürüm ki iki tane şehit resmi var. Deyirəm ama onu çok sağ ol görürüm ki şehitlerin resmini evine asmışam. Deyir ki düzdür şehitlerin resimlerini Gəncəyə asmışıq hamısına. Ama o iki şehit ki vardı, o iki şehit senin əmoğlumdur. Benim kardeşlerimdir. Sonra ben görürüm ki gələn Bakıda bir dənə əmoğlumu tapıram. Görürüm iki kardeş şehitdir. Sonra ben daha artık bu toprağı ayağımı bastığımda, bugün bu toprağın üzerinde belki benim yakınlarımdan onlarca şehit var, gaziler vardı. Ben buyum, buna göre ki, ona göre deyirdim ki, ben el uşaqlıqdan doğru deyirdim ki, benim bir tarafım bu taydadır, bir tarafım o taydadır. Ancak biz böyle düşünürdük ki, bizim hemen olanlarımız çaya düşübdü, araza düşübdü. Ama bilirdim ki, birinci Qarabağ Savaşı'nda da, ikinci Qarabağ Savaşı'nda da bu toprağı uğrunda onlar şehit olublar, onlar savaşıblar. Benden bu kadar, çünkü bunlar ne kitabası var, ne gələməsi var. Bunların üzerinde romanlar yazılıbdır, böyle kitablar yazılıbdır. Çok sağ olsun soydaşlarım. Aldık sahasını şehitlerimin, düşmənin o yalancı şahitlerinin sözünü ağzında kesip gelmişim. Ne kadar beradan dertten keşmişim, ne kadar aşılmaz sertten keşmişim, dağılmış obadan kentten keşmişim, gör ne acılara gözüm gelmişim. Dağlarda aslan, dillerde dostum.
Ama bazen Şemsiye Hanım'a danışırdı, ben çok ehtiyatlanırım. Her sözü,
Lan bir de görsen ele bir meydanda diye sen bir üç yıl buna bak bir söhbet ediyende falan şey diyemişsin. Adam korkur da ha. Çünkü adam danıştıkça zevkler üzer çıkıyor. Ne kadar çok danışsan özünü bir o kadar bir üzer verirsen. Biraz ihtiyatlı olmak olur ama itibarlı adamdı. Çok sevirdim sizi. Allah razı olsun. Özümün tanımı. Cevan Tanrı'ya teşekkür ederim burada hamur birlikte olduğumuz için. Burada çok güzel okudum. Yani sen sayende hem aşıları hem de buramı sevdim. Ha, ne güzel. Günlerinde hamısında yanında olmuş Anturdan Tanrı Ramon'un. Yani hem de biraz uzak oldum bu terbiye için. Ama bugünkü gün burada nazım gibi. Evlat ile bir şey vardı ki inanın ki adamın imkanı var, vakti olan maşallah var. Bir günde evladına bilmedi sorular. Günde evladına bile harbisi bir şenli yaradan. Yalnız dua ediyle dua bütün ömürlere insanların güç kaybolduğu. Dua ondan ibaretti ki Allah hem yılmazdı hem de bizi bütün refer hayatta her zaman refeniyetlerle umurlarla rastlaşmalı. Kişiyim öldü. Yani demek olar ki ondan sonra depresiye yaşadım. Bir müddet musiliye kulak asmadım. Hoş gördü. Tamam, mazlisse eyleşen böyüğünden kiçiğe, kiçikten böyüğe. Bizim güzel balamıza, güzel kardeşimize, yüreğinize ne arzular varsa arzulara koşuram. Yılmaz seni öpürem, bağrıma basıram. O bir tarafta, biz tarafta bir söz var değil. Devreye söz çoktu, ona danışmaya kabiliyet yok. Şimdi ben de bir gönderdiğinize de olacak, olmuyor lan. Hepsi normal bir de geldi. Ama İfanı sevirem. Bu ifanı sevirem. O bilsin ki yani sazda ifa diğer sesleri de sevebilirim. Ama sol olarak Şehriyar Bey'in ifası demek olar ki gençler içerisinde şey devirdi. Benim için şey devirdi. Başkaları için ne diyebilmem. Buyurun. Allah her köşe sizi var eylesin. Allah her köşe sizi Şemsiye Hanım'ın etrafından ve Şemsiye Hanım'ın sizin etrafından çok görmesin. O cümleden bütün hanımların, dostların her birisi var olsun. Burada saz gelsin, ben zahmet olmasa, ben sazsız sesim işlemedim. Olsa da sesim yerinde değil, ben ne okusam bizi Rus aynı, ama sesim yerinde değil. Bizim mehabbetim sen. Güdürek yıkılsam kolumdan tutam. Sen benim şerefim, hayaletim sen. Göllerde berk vuran ulduzum, ayım. Tanrı'dan kısmetim, ömürlük payım. Işıklı sabahım gürlayan çayım. Sen benim gürürüm, deyanetim sen. Sırrı hazinedir çeşmeli kızım. Hoş gelsin baharı, hoş gelsin yazı. Her şeyin doğrusu, her şeyin düzü. Gerginle en gizli emanetim sen. Siz benim sevgili mühendisiniz.
zikzaklı da uzun zamana söylenen indi böyle dert dostluğumuz var. Ama bütün onlarda bugün biraz farklı gündü, ayrı gündü. Ben ona göre Azerbaycan'ın şu adlı tacı kaydık başına. Azerbaycan Şemsiye Hanım hamını böyle ilk bakıştan sıkar yerden kestirden adamdı. Onun içinde ne var ne yok hamısını. Hamısını çok seviyorum. Ben çok seviyorum. Ben de onu çok seviyorum. Onu can sağlıyorum. Şükür həm də olun, şəhadətə yüksəldi bugünkü gün, bugün. Bu günlərim, yəni, cəmi şəhidləriniz yeri cənnət olsun, məqamınız olsun. Saygıdəyər, dəyərli dostlar, çox sağ olun, var olun. Bugün gözəl bir gündür, gözəl bir axşamdır. Hər gününüz toy bayram olsun. Bugün ad günü keçiririk, Şəmsiyyə xanım. Oğlu Yılmaz'ın ad gününü kutlayırız. Çok sağ olun, var olun. Özellikle Şemsiye Hanım, siz bir gerçekten bir atasözü vardı. Bir erdem göstermişsiniz. Böyle bir ünlülerimizi, böyle bir incesenet üzerine çalışanlarımızı, okuyanlarımızı, müğemmillerimizi bir araya getirmişsiniz. Bizi de sevindirmişsiniz. Var olun, sağ olun bizi buraya. Vətən həsrəti, vətən məhəbbəti ki var, çox sağ olun. Var olun, sağ olun. Allah Teala ömrünüzə bərəkət verir. Sağ olun. Allah, mən oturmuşdum, özlə Şəmsiyyə xanım bilir, mən xəstə idim, mən oturub gəlmişəm, xəstə idim. Şəmsiyyə xanım hətta dedi ki, mən rəva bilmirəm ki, sən doğrudan durub gələsən. Aldı qisasını şəhidlərimin, düşmənin o yalancı şahidlərinin sözünü ağzında kəsib gəlmiş. Nə qədər bərədən bəhdən keçmişik, nə qədər aşılmaz səddən keçmişik, dağılmış obadan kənddən keçmişik, gör nə acılara dözüb gəlmişik. Bədəli ağırdı yurt yarasının, qarşısı alınmaz el nərəsinin, dünyanın o mənasız qətnaməsinin saxta imzasını pozub gəlmişim. Vətənin uğrunda ölməyə razı, kimi şəhid oldu, kimimiz qazi, cəngiyə kökləri başının sazı, qıymruq qartal tək süzüb gəlmişik, tarixi bir zəfər yazıb gəlmişik sizlərin sayənizdə. Düz edirəm. Bir şeir demək istəyirəm. Hər zaman
Tutumun tədbirlərində bu şeyi deyirəm. Allah müəllifinə qəlb-qəlb rəhmət eləsin. Qarışqın ki, boyda sevincim, dərddən böyük kədərim. Zamanın qadağa zənciri ilə qandallı əllərim. Suya düşmüş pambıq kimi su çəkib ağırlaşdı dərdim. Bu dünyaya sevinmək üçün gəlmişdim. Kiminsə tələsinə ilişdim. Allahım, axı mən belə bir taleyini istəməmişdim. Valla istəməmişdim Elxan bəy. Amma yaşadım. Hər birinizi salamlayıram. Gəlin köklərə yüklənmək istəmirəm. Hoş gəlmişsiniz. Şey deyil, bütün şəhərlər. Gözəl musiqçiləriniz var. Bir-birindən gözəl musiqçiləriniz var. Bir-bir, yəni sözün də, kələmin, kəlamın da, musiqinin də möhrünü vurmuş musiqçilərimiz var. Salamlayıram hər birisini, xoş gəlmişsiniz və dinləyin. Yəni tarixdir də, bugün varam, bəlkə sabah olmaram. Allah bütün ölənlərə rəhmət eləsin. Adlarını çəkmədiyim dostlarım var ki, onların adlarını çəkməyə bugün boyun borcunu çəkmək. Biri Məhəmməd Kazım oldu, biri Hacı Şahin oldu. Bu hər iki insanın mənim həyatımda, oğlumun həyatında, müxtəlif şəxsində öz imzası, öz rolu, öz xidməti olur. Allah hər ikisinə qəlbdən rəhmət eləsin. Və burada bir haşiyə çıxıb, onsuz da deməliyəm, yox, təqdim edəndə deyərəm. Təqdim edəndə deyərəm. Burada iki nəfər var ki, onları mən sosial şəbəkədən tanısam da, mən bunları həyatda birinci dəfə görürəm də, bugün bu məclisə dəvət edəmişəm, onun da səbəbi var. Mən təqdim edirəm musiqiçilərə çox qarşıdım deyəsən, mənimlər çox qarşıdım. Buyurun. Təşəkkür edirəm, bir daha alışlar istərdiyim. Təbii ki, bu məclis sizin məclisdir və ən əsası çox və ya az danışmaq önəmlidir, hikmətli danışmaqdır, çünki... ...milli liderimizə qədər. Məsələn, Şöhrət Tahir nə deyirdi Bəsli müəllimə? İki bölünməkdən elə qorxuram, çöpü də ikiyə bölə bilmərəm. Bax, o çöpləri birləşdirdi. Sonra oğlu buradadır, Elşən özü orada dəcəlxatalıq edir, indi cərmə eləyəcəm. Elşənin atası Şahmar Əkbərzadə Şöhrət Tahirin o məşhur kəlamından sonra daha çox belə ürəklərə yol alan sərhəd kənarında, ağaç başında həsədim utanıb yerə girirdi. İki quş dimdiyi ağaç başında vətəni vətənə birləşdirildi. Məhz fövqəladə və səlahiyyətli səfir Əfşar Süleymani, mənim Yılmaz balamın atası, bilici atası, o bizim xalqımızın bilici diplomatıdır, onun sayəsində artıq həsədimiz utanıb yerə girmədi. Artıq biz belə dediyim kimi o buzların əriməsinə nail olduq. Təkcə iki quş dimdiyi yox, artıq xalqımız bir-birinə o diplomatik, ali və gözəl diplomatik siyasətlərin nəticəsində bir-birimizə rahat getməyə, rahat gəlməyə və o həddə qədər gəldi çıxdı ki, Cənubi Azərbaycanımızda İran İslam Respublikası adlı qardaşlarımızın yaşadığı o möhtəşəm ölkədə oranın da prezidentinə böyük sahibimiz var, oranın da prezidentinə böyük sevgimiz var. Amma oradakı qardaşlarımız öz yaşadıkları torpağın prezidentinə saygı və sevgilərini, ehtiramlarını bildirməklə yanaşı plakatlar qaldırdılar ki, bizim prezidentimiz Cənab İlham Əliyevdir. Bax, bu məsələlərin pərvəriş tapdağında bizim bu əcdaha balamızın, bu qiqaq balamızın sabahın, nə bilim, cumhurbaşqanları, başbakanları, genel qurmay başkanı olacaq bu balamızın məhz atasının böyük xidmətləri sayəsində oldu. Və bugün belə bir
belə bir gözəl gündüyü, bugün belə bir həqiqətən gündəşər. O, sağımıza bakırıq, solumuza hamısı, çox dəyərli insanlardır, dəyərli ziyanlardır. Allah bütün dediklerimizin sonu ona geldi çıktı ki öten hafta bizim Ali Başkomandanımız Mühterem Prezidentimiz Xankəndində Xocalıda, Xocabəddə bizim bu işğalda olan son nöqtələrimizdə də müqəddəs bayrağımızı ucaltdı və Yılmaz balalarımıza artıq tam müstəqil 91-ci ildə dair yazmışdı ki vətənim, torpağım, gül məyüzüm payladır hey səni, hey tikə tikə xətayı qılıncı gərək dilindi bu yurdun yenidən sərhəddin çəkə Şah İsmail Xətayi sənin ulu babandan sonra bizim torpaqlarımız hissə-hissə, parça-parça yağmalanmışdır. Və 600 ildən sonra sənin möhtərəm, ateyi yaxın dostu olan, silahdaşı olan möhtərəm prezidentimiz bizim sərhəddimizin yeni coğrafiyasındır. Bizim sərhəddimizi bütövləşdirdi. Şah İsmail Xətayidən sonra bizim millətimiz üçün bu ikinci ən ali bir xoşbəxtlik idi. Bugün hər birimiz xoşbəxtdir. Hər bir Azərbaycanlı xoşbəxtdir. Hər bir Yılmazlarımız xoşbəxtdir. Və arzu edirəm ki, bu xoşbəxtliyimiz daimi olsun. Bu xoşbəxtliyimiz əbədi olsun. Və Allah hər birimizin balalarını, hər birimizin əzizlərimizin gözəl günlərində gözəl Cabir Bey'e Mehmet Bey'den salam diyor. Allah korusun. Evet. Sesimizin partilerinden biridir. Bugün gördüm, tanıdım. Hem de biraz çok oldum bu tabii ki. Ama bugünkü gün bugün nasıl günü? Övün diye bir şey vardı ki İnanın ki, adamın imkanı olan, vaxtı olan, maşallah olan, bir gündə illarına bir məclis olur. Gündə illarına belə harbisi bir şənlik yaradan. Çünki ömrə o qədər kişinin bu qədər əzizdir. Və çox sevindirəm ki, bugün sən Yılmazın, bizi Yılmazın başına gəlir. Çox sağ olun, çox var olun. İnşallah, Yılmaz özünün uğurlarıyla sənin başını uca edər, səni sevindirər. Yılmazsa da almaqlar edirlərsən. Səni böyük uğurlarla suyla anlatıyorum, mübarek olsun, uğurluyorum, kutlusun sənə. Çox sağ olun, sənə mən də dəvət edəmini görə. Mən hiç unutmursan sən. İki yıl başlayan kuartal aldığınca da mən dəvət edirsən öz məclislərinə. İnan ki, çöz doğunca qohumlarım mənə bu qədər dəvət edəmini. Çox sağ ol, olsun, var o sənə minnətdarım. Mənim deyirlər ki, xoşbaxt ürəmi yoxdur. Ona ömrə xoşbaxt qanları var. Bax, bu gün mənim ömrümə xoşbaxt qanları var. Və burada mənim deyirlər ki, çoxları Qarabağlıdır. Bizi nədən bilirəm, hamısını gözlərini çıxıyordur. Çünki hamımız Qarabağlıyıq, hamımız və Səidə xanım dedik. Əslində təşəkkür edirəm. Sizə hansı da söz verin. Sonra musiqiçilərdən birinə söz verin. Onlar mənə öldürəcək. Olmasın dedi. Onların haqlarını yürüyəcəm. Rəsmən. Bizi xoş gördük. Həmən məclisə əyləşən böyüyündən kiçiyə, kiçikdən böyüyə, bizim gözəl balamıza, gözəl qardaşımıza, ürəyinizə arzular varsa, arzulara qoşuluram. Yılmaz, səni öpürəm, bağrıma basıram. O bir tərəfdə, biz tərəfdə bir söz var, deyil. Deməyən söz çoxdur, ona danışmağa qabiliyyət yoxdur. İndi məndə bir mürəmdə dərəcədə olacaq, olmayacaq. Hepsi normal, bir də gəlsin. Amma həqiqətən demək istədiyim sözlər
çoxluğu və mən qarşıma qoyduğum bir məqsəd, bir amal var. Rəhmətli İsrailim sağlığında sözləşmişdi, xoşuna gəlmişdi. Hər bir məclisdə demişəm, bu gündə deyirəm və ölən günə qədər də deyəcəm, ürəyində, qəlbində məhəbbət olan bütün insanların qadasından alın. Çünki mənə olan xətir örmət, mənə olan istək az da olsa, çox da olsa, o kişi olan xətir örmət, ona olan istəkdə, o istəyim, o xətir örmətin qarşısına başlayıram. Öpürəm hər birinizi, bağrıma basıram və dostluq gözəl bir şeydir. Gözəl olduğu qədərdən bir əfrəf və sədindir. Şəmsə xanım, mən rəhmətlikdən sonra o dostluğu məndən davam eləməkdir, mən şərif olum. Əfələt sizi buyuram. Və deyir, ahi, dost sözü nəvrülü sözdür, dostluğun qədrini bilənə əhsəm. Düşünən beyindir, o görən gözdür. Dostluğun sözü ilə ölənə əhsəm. Dostluğu bir almışa xarş edirəm. Benim həyatda dostum olsa, ondan varlar adam yoxdur.
Mən nasadam, mən özür istəyirəm. Xəstəyəm, Rus Şəmsiyyə xanımı çox istəyirəm. Onun sözünü yerə salmayacağım. Sərt təbiyyətli insanam və sən də hökümlü qadınsın, çox hökümlü qadınsın. Mən onu böyük məmnuniyyətlə deyirəm. Sən istədin, istəmədin, sənə hörmət edirlər. O sənin taliyində yazılıb. O hörmət edənlərdən biri də mənim. Mən həmişə hörmət etmişəm sizə. Sizi görəndə də, görməyəndə də, ayrı düşəndə də, düşməyəndə də. Allah qismət eləsin, Yılmaz Vananı evləndirəsən, bütün o dataları, günləri Yılmaz Vananı ilə bir yerdə keçirəsən inşallah. O günlər sənə qismət olsun. Dua edəyərik, həmişə qismət olsun. Həmişə hökümlü ol, amma Allahdan sonra ol. Allahdan sonra sən. Mən hərdən çıxılır uşaq kimi evdən çıxanda deyirəm, Allah və mən. Həmişə ilə çıxıram evdən, Allah və mən, hər şey qadirəm. Allah böyükdür. Ona görə bütün qonaqlara təşəkkür edirəm və sənət adamlarına təşəkkür edirəm. Hamısını təbrik edirəm. Ona görə təbrik edirəm ki, Şəmsiyyə xanım vasitəsilə bu günləri çox gözəl insanları tanıdım, çox gözəl insanlarla bir yerdə oldum və... Sen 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 s
aldık sahasını şehitlerimin. Düşmənin o yalancı şahitlerinin sözünü ağzında kesip gelmiş. Ne kadar bereden dertten keşmişim. Ne kadar aşılmaz sertten keşmişim. Dağılmış obadan kentten keşmişim. Gör ne acılara gözüm gelmişim. Bedeli ağırdı yurt yarasının, karşısı alınmaz el nəresinin, dünyanın o mənasız qətnaməsinin, saxta imzasını pozub gəlmişim. Vətənin uğrunda ölməyə razı, kimi şəhid oldu kimimiz qazi, cəngiyə kökləri başının sazı, qıy vurub qarpal tək süzüb gəlmişim. Tarixi bir zəfər yazıb gəlmişik sizlərin sayənizdə. Başı üstte Türk bayrağı.